Zəngəzur dəhlizi artıq Azərbaycan üçün açıqdır. Qala News xəbər verir ki, bunu hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, 44 günlük vətən müharibəsi Azərbaycan xalqının 32 illik azadlıq mübarizəsinin ən parlaq səhifəsidir. Gəlin, real mübarizə apardığımız müddəti qısaltmayaq. Çünki biz 32 ildir bu yolda şəhid veririk. Bəlkə də gələcəkdə yenə də şəhidlərimiz olacaq, amma onların qisası heç zaman yerdə qalmayacaq. Zəngəzur dəhlizinin açılması zəfərimizin bariz nümunəsi olmaqla bərabər şəhidlərimizin qisasının alınmasının sübutlarından biridir. Qaynar infonun möhtəbər mənbələri də məlumatı təsdiqləyib. Artıq Ermənistan tərəfinin Zəngəzur dəhlizinin açılması ilə bağlı rəsmi sənədə imza atdığı bildirilir. Bununla bağlı rəsmi açıqlamanın olması gözlənilir.